Gənclər və İdman Nazirliyinin inzibati binasında keçirilən hesabat seçki konferansında Azərbaycan Atıcılıq Federasiyasının yeni prezidenti müəyyənləşib. Tədbirin əvvəlində Nazir Fərid Qayıbov konferans iştirakçılarını salamlayaraq onlara uğurlar arzulayıb. Daha sonra Atıcılıq Federasiyasının son illərdəki fəaliyyəti ilə bağlı hesabat dinlənilib. Ardınca federasiya rəhbərliyinə yeni seçkilər keçirilib. Nəticələrə əsasən Azərbaycan Respublikasının Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov Azərbaycan Atıcılıq Federasiyasının yeni prezidenti seçilib. Bundan başqa İsmət Əliyev və Zemfira Mevtahəddinova federasiyanın vitse prezidentləri, Ruslan Lunyov, Aynur Cəfərova, Əli Hüseynli və Rəsul Məmmədov isə idarə heyətinə üzv seçiliblər. Tədbirin davamında çıxış edən Milli Olimpiya Komitəsinin vitse prezidenti Çingiz Hüseynzadə federasiyanın yeni rəhbərliyinə uğurlar arzulayıb.